baxıram pəncərədən, hamı qaçır bir tərəfə. Hər kəsin bir hədəfi var, hər kəsin bir sevinci. Mən isə sadəcə sirçiyəm bu həyatın kənarında. Sanki xoşbəxtli mənə qadağan olunmuş bir şəhərdir. Həmişə başqalarının üzündə axtardım o təbəssümü. Sanki mən bu dünyada bir kölgəyəm, yoxdur fərqim. Kim gülsə elə bildim, həyatın qanunudur bu. Mənə gəldikdə isə sanki dondurublar hər fəsli. Öz payımı bağışladım hər yetənə, hər keçənə. Mənim haqqım deyil dedim, qısıldım mən küncümə. Bir teatr səhnəsidir, hamı başrolda oynayır. Mən isə zaldakı tək tamaçı, əllərim yenə soyuyur. Uşaqlıqdan bəri belə öyrətdi bu zalım həyat. Başqası xoşbəxtdirsə mənə bəsdir bu təsəlliyat. Amma daxildə bir səs var, hər gecə məni oyadır. Deyir sənin bu canı niyə həmişə ağlayır? Xoşbəxtliyi izlədim özgənin gözlərində. Sanki mənim haqqım yoxmuş kimi bu yer üzündə. Addımlarım yorğun, ürəyimdə min bir sual. Mənə də bir pay düşərmi, yoxsa hamısı bir xəyal? Özümə yad olmuşam başqasını yaşamaqdan. Yoruldum artıq bu boş kölgələri qovmaqdan. Bəsdir, bu qədər bəsdir. Özümü sildiyim, başqalarının sevinci ilə təsəlli tapdığım. Mən də bu rəsmin bir parçasıyam, mən də varam. Bu qaranlıq zindandan özümü qurtararam. Kim yazıb bu qanunu ki, mən sevilə bilmərəm? Kim deyib ki, göz yaşımı özüm silə bilmərəm? Mənim də haqqımdır günəşi hər səhər salamlamaq. Başqasının yox, öz taleyimin sahibi olmaq. İzləmək bəsdir, indi növbə mənimdir. Bu həyat adlı dəniz mənim də gəmimdir. Yelkənləri açıram, rüzgara qarşı gedirəm. Mənə aid olan o xoşbəxtliyi tələb edirəm. Bəli, mənim də haqqımdır. Gec də olsa anladım, xoşbəxtlik başqasında deyil, mənim öz təqsirimdədir.